Salam, başlayırıq testlerimizin video izahına. Birinci sual. Aypara şəklində hazırlanıb, sacda və ya tavada bişirilən xəmir məmulatı nədir? Düşbərə, lavaşana, qutab, şəkərbura. Bu nə idi? C bəndi, qutab, aypara şəklində bişirilir. Və içərisində müxtəlif içliklərdir, ətdir, qiymədir, sonra qarınla ola bilər, ciyərli ola bilər, balqabaqla olur, göyərti ilə olur, kəsmiklə. Yəni istənilən ərzaqla hazırlana bilər. İkinci sualımız tikiş maşında yerinə yetirilən ilməkləmə tikişi əl ilə İlməkləmə tikişi əl ilə hansı tikişlə bərpa edilir? İynə qabağı tikiş, hörmələmə, iynə arxası tikiş, xəçvari tikiş. Deməli, tikiş maşında yerinə yetirilən ilməkləmə tikişi əl ilə də hörmələmə tikişi ilə bərpa olunur. Cavabımız olur B bəndi. Üçüncü sual, geyimin bərpasının xüsusi çox zəhmət tələb edən və olduqca zərif bir növüdür. Yəni, belə xüsusi bir işçilik tələb edən bir növü. Hansıydı bu? Bədii gözləmə, applikasiya, yamaqlar, termik applikasiya.